Hörmətli izleyicilerimiz ve Facebook dostlarım, təqribən 6 ay bundan öncə Dəryaz qəzetinin redaksiyasına Müdafiə Nazirliyinin en saylı hərbi hissəsinə məxsus Maliyyə İdarəsi rəisinin qol qoyduğu əməllərlə bağlı xeyli məlumatlar daxil olmuşdur. Bu yöndə məqalə dərc olunmazdan öncə daxil olan məlumatların araşdırılması üçün Müdafiə Nazirliyinə və Hərbi Prokurorluğa məktub ünvanladıq. Həmin vaxtdan təqribən 6 ay vaxt keçdi və bu ilin mart ayının 8-də hansı ki, ölkəmizin ərazisində qeyri-iş günü olduğu bir vaxtda Gəncə Şəhər Baş Polis İdarəsinin Kəpəz Rayon Polis Şöbəsinin əməliyyatçısı mənə zəng edərək təcili bizimlə Gəncəyə getməlisən və etdiyin müraciət əsasında izahat da verməlisən dedi. Düzdür, ilk əvvəl aramızda müəyyən anlaşılmazlıqlar əmələ gəldi. Amma 10 mart günü Gəncə Şəhər Baş Polis İdarəsinin rəisi Polis General Mayoru Cənab Teymur Hacıyevin və Daxili İşlər Nazirliyinin Mətbuat Xidmətinin Gəncə Regional Qrupunun Baş İnspektoru, Polis Kapitanı Eşkin Qasımovun qeyd olunan olayla bağlı yaxından maraqlanmaları məhz problemin ədalətli həlli ilə nəticələndi. Belə bir səbəbdən də hər iki vəzifə sahibinə ədalətli yanaşmalarına görə rəhbərlik etdiyin Dəryaz qəzeti redaksiyasının yaradıcı kollektivi adından dərin təşəkkürümü bildirirəm. Bizdə ASTV İnformasiya Agentliyi olaraq Gəncə Şəhər Baş Polis İdarəsinin bütün heyətinə işlərində uğurlar arzu edirik.